Allah xeyrinizi Sağ versin. ol, çok sağ ol. Maşınımız Škoda'dı. Škoda ne gelir bunlar? Fabia. Fabia. Škoda Fabia 2013. 1-2 motordu, septi. Benzin. Benzin, 3 silindir. Kondisyoneri var. Giril yakası var. Sizde ne ABS var. vaxtandı? 4 ildir mende. Öz adınızda formu olmuş Öz bu maşın. adımdadır, bəli. Daha güzel. 4 yıl Öz şartlı içerisinde maşın. xərç çektiniz mi? Hele yok. Burada rast koyduklarım. Hele xərçli maşın da öyle. Derim yani görev problemli yeri hara olurlardı esas. Burada hele bir problem bu da yiyilip kalorka değişmişim. Yani. Ne bileyim ne kalmışım. Motor da yağın değişenden değişene. Metkadı yağ yemiyor. Maşınımız ne kadar sürüldüğü bilinir yoksa? 250 bin hadisi. 250 bin sürüldü. Evet. Motor açılıp yığılıp bilmişsiniz. Hayır. Açılıp. El değmiyordu. Hayır. Motorumuza deyirsiniz ki 1.2'di. 1.2'di, 3 silindirdi, seplendi. Yağ azaltma eləmir ki? Hayır, hayır. Ne kadar yanacak yandırır? Təxminən belə deyim də, əzəllaxını 5. 5 litre yandırır. Kondisyonersiniz yoksa? Bu yer, kondisyoner olur. Kondisyoneri koşanda motora çok güç salınır. Hayır. Yani kubu balaca da onun için deyirəm belki. Biliyorum, ben de bundan qabaq da olub başka maşın. 4 silindir olub məndə Volkswagen Polo. 1.4 motorla. Onu da kısalır, sivete orada da seçilir. Ama bu 3 silindir, onda hiçbir şey seçilmez. Nagruski yok. Mexanika karopkadı da bunlar? Mexanika da Nemes'den gelme maşını. 5'di mi öne yoksa? 5'di, 5. 5 öne. Problemi yoktu? Hayır, hiç bir problem. Önde necə? Peredokun vəziyyəti? Yaxşıdır, biz deyil. Səsi küyü yoktu ki? Səsi küyü yoktu. Granat necə? Granat değişmez. Granatlar yaxşı. Qaba kalokkaları değişmişim. Ferada değişmişim. Arka kalokkaları değişmişim. Bir de cider avlikasını bir şey. Değiştirmişsiniz. Bəli, biraz hoşum gelmedi, rahat değil. Tekerleri yaxşıdır, ön tekerleri daha yaxşıdır, yoxsa eynidirlər? Yaxşıdır, pis deyil, eyni şey. Eynidirlər, hə? Altında evet. Vəziyyət necədir, polda? Altında bunlarda nejavik, sürüyəndir. Sürmə yoxdur. Deyirəm, harası altı, deyib dağlar. Yox, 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 altı üstündən yaxşıdır. Altı da forma plaşmasına üzlənməz de bu. Detallarından dəyişilənlər, qapıdır, krevdir, nəsə bilir. Detallarından bir dana bu krilo dəyişir. Dəyişilib təmən krilo. İndi deyil, həmən kriloda canlı cızığı var. Bəli. Nəsə, yəqin yazığın bəxti yaxşıdır. Yox, həmiş o zədələrdir. Sürücü nasaz idi. Obri sürücü. Allah özü kömək olsun. Sağ ol, çox sağ ol. Maşınımızın salonu da qəşəngdir, genişdir. Maşın özü balaca görsən, amma salon Yo, genişdir. Genişdir. Salon genişdir. Çox rahat işləyir. Parça salondu da yəqin ki, nəmdir, parça salondu. Cırıq sökü yoxdur ki. Xeyr, xeyr. Ha, gözəl. Gözəl. Şüşələrin dördü də mi düymə ilə qalxır? Yox, iki qabıqla. Önlər düymə ilə də. Pultu da var da bunlar, zavod bəli, pultudur. Bəli, bəli. Qiyməti nədir? Qiyməti 9000-ə deyirəm. İndirim yəqin ki var. Yəqin ki istəyən olsa aşağı yuxarı. 500-600 keçmək olur mu yoxsa? Keçmək olar da. Hansı rayondadır? Ucarda. Uğurlar arz edirəm əmin. Çox sağ olun. Siz də Allah sağ razı olsun. Sağ olun. Dəyərli izləyicilər, qardaşlar bax belə 3 dənə 011 gətiribdilər. Qardaş, xoş gəlmisiniz Bərdə maşın bazarına. Hardan gəlmisiniz? Bunları hardan gətirmisiniz? Belə Bərdən 30-lər kəndində olduq. 81-in deyilik. Üçümüz də birdən qərar verdiniz mi maşınları bəli, satasınız? Bəli, üçümüz də verdik ki, qərarımızı maşınları sataq. Aha. Bəli. Yəni satma səbəbi nədir? Pul ehtiyacdır. Deyirəm bəlkə bu utilizasiya söhbətiniz adı var. Yox, yox, üçümüz də qohumluq pul ehtiyacı deyən elə satıb bir nəfərə yardım eləyəcəyik. Allah özü kömək olsun. Sağ ol. Gözəl işdir. Sizin öz işlətdiyiniz maşın hansıdır? Budur. Bu 011-i siz işlədirsiniz. Aha, buyurun, məlumat verin. Elə göstərə-göstərə məlumat verin ki, bax belədir bizim maşınımız. 81-dir, heç bir problem yoxdur. Motor 01-dir. Motor xanasını göstərə bilərsiniz? Bəli, bəli. Motoru 01-dir deyirsiniz. Bəli, bəli. Motor xanada vəziyyəti yaxşıdır. Yaxşıdır. Motoru, karapkası, diferi, hamısı yaxşıdır. Yağ azaltması nə qədərdir? Hə? Yağ azaltması. Yağ azaltması yoxdur. Bəli. Sonuncu dəfə nə vaxt yığdırmısınız? Neçə vaxtdır maşın sizdədir ümumiyyətcə? 1 il 4 aydır təzə Davinus almışam. İkincisini almışsınız. İkincisini şey. Almışam, hə. Aha, gözə. Yağ azaltması yoxdur. Karapkası yaxşıdır, mostu yaxşıdır. Altında çürük çoxdur. Yox, çürüyü yoxdur altında. Bir dənə qapılarda, qabaq qapılarda riqlovka olunmalıdır. Təkərlər necə? Təkərlər qarşı təkərləri yaxşıdır. Qarşıları yaxşıdır. Arxalar biraz zəifdir. Detallarından dəyişilənlər. Detalda indi dəyişir. Dəyişən deyəndə qalanı soruşaq da. Bunda yəqin ki. Yox, hamısı dəyişib. Detallar hamısı dəyişib. Beldə görün dəyişilib. Yoxsa beldən xəbərin yox? Yox, ondan xəbərim yoxdur beldən. Bir dənə salon da açın göstərin bizə. Görək salonda vəziyyət necədir. Pirborda çatlar var. Özünün orijinal pirborunu. Pirborun hamısı işləyir. Benzindir, yağındır, hamısı istilikdir, hamısı işləyir. Sidenyalarda vəziyyət necədir? Yaxşıdır. Sökü yoxdur ki, yox, yaxşıdır. Ha, qəşəng.
Maşınımızın qiymətini də deyin də qardaş bizə. Maşının qiymətini 2100 manata deyirəm, aşağı eləyərəm. Yəni istəyən real istəyən olsa aşağı qiymət. 1.7, 1.8 təklifi gəlsə vermək olar mı? Yox, 1.7 yox, 1800 manata verərəm. 1800 manat. O birisi maşınları da siz təqdim edirsiniz yoxsa özləri? Problem yoxdur, öz maşınlarını təqdim. Göstər onlar. Bu 011-imizin ili neçədir? 78 ili. 78-ci ilin maşınıdır. 78-dir. Motoru yaxşıdır, karovka yaxşıdır. Motor nədir bunlar? 01-dir mi? Hə? 01-dir bunların mühərrikidir. 011-dir, 011. 011-dir bunların mühərrikidir. Karovka 4 deyirsiniz? Bəli, bəli. 4 karovka, təzə qoyulub karovka. Yox, yox. Təzə qoyulub karovka. İşləmiş karovka qoyardı yəqin ki. Bəli, noluş karovkası, işləmiş karovkası. Difer səs eləyir hansı sürətdə? Cüzi səs var, cüzi, heç eşitilmir. Elə bilsən ki, palov səsidir. Bunda kosmetik işləri var elə bilən maşınımızın. Bəli, bəli, kosmetik işləri var bunda. Təkərlər bunda heç yaxşı deyil. Təkərlər zəifdir. Zəifdir, təkərlər. Təkərlərin zərinin pulunu çıxacaq, 1900 manata deyirik. Yəni təkərlərin zərinin pulunu çıxacaq, inşallah. Bunu salon necədir? Yox, yox. 400 manat. Salonda vəziyyət necədir? Salon yaxşıdır. Buyurun, buyurun baxın. Salon qəşəng. 06 pirboru qoyulub, deyiləm. 06 pirborudur. Sidenələrdə yaxşıdır mı? Dəmri yoxdur ki. Üzü belə olmağına baxmayın. Dəmri, yəni dəmri salama. Hə, mən dedim yəqin şpakovkadan çəkiblər onu. Yox, yox, dəmir iynə kimi dəmir. Aha. Baqajında göstər. Baqajında bax. Baqajında baxaq. Bu da maşınımızın baqaj hissəsi. Karburatorun üstü yox idi, burdadır. Onu hə. İki masa istəkən yeri çək kimi. Bunu da qaldıra bilərsiniz, altına baxaq görək dəmir necədir. Ey bax. Hə. Qəşəng. Hə. Bunun da obşi qiyməti deyilsiz. Öz adımızadır, birbaşa da. Texpas. 1400 sənə olsa vermək olmaz deyirsiniz. Yox, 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 yox. Qardaş deyir, mən verirəm. Hə, problem deyil. Hə, verər heç nə, versin, Allah xeyir versin. O birisi maşınımıza keçək. Qardaş, qoy mikrofonu sizə verək. Hə, bu da qardaşımızın maşınıdır, özü məlumat versin. Hə, 85-dir. Diferdə səs yox, karovka normal. Siz nə vaxtdan işlədirsiniz maşını? 7 aydır. Sizdə də 7 aydır. O ki, mənə elə gəlir ki, bu xəbəri eşitmişsiniz, hamınız istəyirsiniz ki, satıb aradan çıxardasınız maşınları. Bəli, bəli. Deyirsiniz, maşının utilizasiyaya gedər, birdən pul verməzdir. Ay, sağ ol. İndi onlar da gətirə hər maşına bir 3000, 4000 verə. Vermirlər axı. Vermirlər. Alandan xərçəyimsiz bu maşınımıza? Hə, bir 500-600 manat yeyibdir, bir 7 aya. Yeyibçən maşındır. Yeyibçən maşındır. İli neçə idi? İli 85. 85. Səninki elə bilim onlarınkindən cavandır, hə biraz? Cavandır, elindən cavandır. Motoru nədir bunun? Motor xanasını göstərə bilərsiniz? Motor 06-dır. Dəyişilib də bunun motoru yəqin ki? Hə, bez nömrdür. Nömrəsiz mühərrikdir və bu vəziyyətdə. Karovka nədir? Karovka 06. 5-dir mi, 4-dir? 4. Atma səs necə? Yox, heç. Diferin hava səsi var, hə? Yox, yox, yox. Diferdə burada səs yoxdur. Bir dənə salonda bizə göstərin. Bu da maşınımızın salonu. Çıxollar yaxşıdır mı? Normaldır. Çöküntü yoxdur ki? Yox, yox. Hə, priborda amma çatlar var biraz. Var, hə. Rol da orijinal öz rollarındandır. Baqajı göstərə bilərsiniz? Göstərəyik. Prosto baqaja biraz çətin açılı. Haçar gəl. Haçarı yoxdur sizdə. Qoşqu yeri də var hətta maşınımızın. Qoşqu yeri də var, hə. Çətindir, saçmayın. Yox, çətinliyi zadı yoxdur. Prosto bunun içində pul zad qoyuruq da yəni. Hə, bağlı saxlayırsınız. Hə, bağlı saxlayırsınız. Hə, yaxşıdır. Qəşəng, hətta benzin də biraz. Deyiləm, benzin də verək üstündə. Çubuğu zad da var. Polu necədir? Polu yaxşıdır, normaldır. Qiyməti neçədir? Qiyməti 14-ə. 1400-ə. 14 dedin, elə bildim 14000 manatsa deyirsən. 1400 sondur. Son. Daha 1000 təklif eləməsinlər yoxsa? Yox, son 1400. Oxşu, bu maşınlarımızı görmək istəyən harada görə bilər? Bərdən 32 kəndində. Bərdən fərqi yoxdur. Har olsunlar olsa görmək olar. Uğurlar arzu eləyirəm qardaş. Allah sənə sağ olsun. İnşallah. Bu nömrələrin də bizə deyin də bunların. Sizin maşının nömrəsi neçə? Daha doğrusu telefon nömrəsi. 051-305-95-65. Uğurlar arzu edirəm. Sağ olun. Xalaq, Allah xeyir versin. Sağ olun, qadın. 07 maşınını satırsan. Bəli. Buyur, məlumat verirkən izləyicilər də bilsin ki, necə maşındır? Mənim ili 91-dir. Motor 03-dür. Karovka 4-dür. Diferdə səs yoxdur. Padova ilə belə də yaxşıdır. Təkərlər təzədir. Nə vaxtdan işlədirsiniz? Məndə təzədir, hələ bir ay olar. Alandan xərç etdiniz? Bəli. Nələr düzəltmişsiniz? Yəni, statiyonu da təzə qoydum, təkərdə aldım biraz.
Problemlerini bilirdiniz mi, ona göre deyirəm? Bəli, bilirdim. Yoxsa gördüğün problemi çox çıxır deyirdin, satım bunu canımı qutarım? Yox, elə mən alıb satıram yani. Hə, alıb satırsınız. Lap yaxşı, Allah çörəyinizi versin. Əsas odur ki, alıcıya düzgün məlumat verir. Bəli, alıb satırıq. Motor deyirsiniz 0.3'dür. Motorun vəziyyəti necədir? Motorun vəziyyəti yaxşıdır. Yağaz atması çoxdur? Var, az var. Az canı var. Bəli. Yığılmalıdır mı, yoxsa ehtiyac yoxdur? Yox, işlətmiyorlar, ehtiyac yoxdur. Karobka necə? Karobka 4'dür, 60, səs yoxdur. Posta da 12'dir. Posta da səs yoxdur ki? Yox, səs yoxdur. Altının polu necədir? Polunda çürük yoxdur, yani karnizada var da, oradan buradan. Dangrat yerləri var mı? Hə, dangrat yerləri var. Qəşəng. Peredok necə? Səsi küyü yoxdur? Peredok yaxşıdır, yox. Səs küyü yoxdur. Bəli. Təkərləri də təzədir. Təkərləri də təzədir, ha. Detallarından bilmirsiniz, nələr qalıb, nələr dəyişir? Yox, dəyişmiş olar, yani 91'in maşındır. Elə bir konkret ama bilinmir, ha? Bilinmir, bəli, yani ucuz da maşındır. Ama kraskası normaldır, işlətmək üçün yaxşıdır mı? Hə, kraska yaxşıdır, normaldır. Bir dənə ön patpres dəyişirsə daha yaxşı olar, ön patpresin zədəsi var. Salonda vəziyyət necədir? Salonda belə daha yaxşıdır. Çöküntüsü yoxdur? Yox, çöküntüsü yoxdur. Çıxollarda Elə-belə çirkinlik görürəm, bilmirəm. Altdakilər yaxşıdır. Altdakilər yaxşıdır, aha. Priborun üstü də bağlıdır. Çat yoxdur. Yox, yox, çat yoxdur. Bilmirəm, o olubsa da yəni bağlama yoxdur. Şüşələr əllə qalxır. Pultu yoxdur ki. Pultu yox, yox. Qiymətin deyin bizə. Qiyməti 2 yadma. 2500-ə deyirsiniz. Bəli. Hələ endirim də var. Endirim də var. Nə qədər? 200 endirim eləyir. 200-də endirim eləyirsiniz. Alqı-satqıda problem olmaz ki, yo, sənət işində. Yox, sənətdə aramız qaydasında. Teksim odur, sigorta da veririz. Maşınımızda görmək istəyən Bərdə də görə bilər. Bərdə də gəlir, baxa bilər. Uğurlar arzu edirəm. Sağ ol, çox sağ ol. Çox sağ ol. Qardaş, Allah xeyir versin. Sağ ol, qardaş. Nissandır maşınımız. Nə gedir bu? Nissan patrol mu yoxsa? Nissan 96'dır, Terrano'dur. Terrano. Ama patvan verilən eyni şeydir də, yəni eyni kuzadır. Eyni 96. 96. Siz nə vaxtdan işlədirsiniz? Mənim adım olar, 10 il olar. 10 ildir maşınınız sizdədir. Kimin adınadır maşın? Mənim adım. Öz adınız adı, aformat olunub. Hə, çox gözəl. Maşınımızın motoru nədir bunlardan? 2.9 Mercedes motorudur. Turbo. Dəyişdirilib motor? 5 silindir, bəli. Siz elədiniz motorunu, mi? Hamısını mən eləmişim. Motorunu, karobkanı, motoru... Motor, karobka ikisi bir yerdə dəyişilibdir. Bu avtomat idi, mən eləmişim mexanika 6 karobkadır. Mercedes karobkasıdır. 6 skorus. Çoxdan mı eləmişsiniz, yoxsa təzəlikdən olubdur? Çoxdandan eləmişim. Benzindir mi, dizeldir? Dizeldir. Dizel mi? Çox sərfəli maşındır, çox. Hansı maşınların mərkidir? Bu Sprinter'lər zadda olur, 209 sadə motor. 5 silindir. O bilirlər də, özləri Sanyuk Jeep-lərdə zadda olur motorlar. Zapçası zadı ucuzdur, hər yerdə tapılır. Mercedes motoru, daha Mercedes adı Mercedes motoru. Problem olmaz Sprinter, yani. Sprinter motoru. Nə qədərdir yanacaq sərfiyyatı? 360 km-də 20 manatlıq dizel çiftdir. Biz Şəkidən Bakıya. Aha. 20 manat için. 20 manatla gitmek olur. Bir başı, bəli. Karobkada mexanikadır deyirsiniz. Bəli, 7 skorusu da, 6 qabaq, 1 arxa. 6 önə də. Karobkada yoxdur problem. Yox, yox, heç bir şey, hamısı təzədir. Əvvəllər 4 çəkər olub, yoxsa necə? Bəli. İndi amma yox. Yox, mən qabağı ayırmışam. Yəni, indi də eləmək olar, amma karobkanı... Uğurlaşdırmaq çətindən? Yox da, bu karobkayı alınmır axı. Razakal karobkanı mən çıxartmışam. Razakal karobkası yox. Düzdür. Diferensiyası ki, yoxdur. Heç bir şey. Altının vəziyyəti necədir? Çiçək kimi, heç bir nöqtür. Şəkil yani, dağlıq yerdir, deyirəmdə dağdaşı yo, yo, dağdaşı. Yox, çünkü dağdaşı yoxdur bizdə. Bizdə elə dağdaşı çıxır, mağazımız var özümüzdür. Yani, geri dokun vəziyyəti necədir? Hər şey tezədir, hər şey tezədir. Səs küyü yoxdur. Heç bir dən, bir qıram. Olmasın. Təkərlər? Təkərlər zəifdir biraz. Zəifdir biraz. Dəyişsə daha yaxşı olar. Təkər zəif var. 4 dənə də təkər verərəm ama. Disklərdə problem yoxdur. Çat heç bir qram. Hamısı çiçək. Ha, dayı deyir ki, deyinən ki, bez kraskadır. Bez kraskadır. 5 kraska dəymir. Yox, deyil. Nöqtə kraska yox. Ama solubdur. Kraskalansa daha yaxşı olar indi. Parlov hissi. Lak da vurulmalıdır. Bəli, parlovka lak. Onda dəyişən detal da yoxdur. Yoxsa yox, heç bir nə. Dəyişən detal yoxdur. 5 detal dəyişilmir. Bir qram. Çəkiş dəymir bu maşın. Çox gözəl, Allah eləsin, içindən sonra da dəyməsin. Salonda vəziyyət necədir? Çıxollar? Salonda koca salondur da özünü görürsün. Özünükidirmi çıxollar? Hər şey. Zavadskoy sizin yollardır. Zavadskoy yox, üzünə üzlük keçir. Üzlük çəkilibdir. Aha. Yaxşıdır da məncə? Döyündü görürsünüz özünüz. Şüşələrin dördündə də düymə gördüm. Bəli, bax. İşləyirmi dördündə? Hamısı da işləyir.
Kondisioneri necə? Kondisioneri radiatorunu götürmüşəm. O vaxt motora düz gəlmir hələ. Yox, düz gəlir, indi qoydurmaq olur qaytarıb. Yəni mən çıxartmışam. Bizdə kondisioneri yoxdur deyə. Yox. Əlavə də ki bilmirəm indi funksiyaları işləyirmiş. Hamısı işləyir, hər şey işləyir. Gözəl. Pultu necə? Pultda varmı onların? Pultu yox. Pultu yox. Sentir zaman. Qiyməti neçə? Ona deyirik. 10 minə deyirsiniz. Endirim də var yəqin ki, hə? Bəlkə razılaşaq da. Nə qədər? 500-600 keçmək olar? Razılaşaraq. Əsas odur sizdən əlaqə saxlasınlar. Maşınımızı görmək istəyəndə Şəkidə mi görə bilirsiniz? Görmək istəyirsə Şəkidə oluruq da. Uğurlar arzu edirəm. Sağ olun. Sağ olun. Siz də sağ olun. Qardaş, Allah xeyir versin. Sağ olun. Opel deyilə mi bizim maşınımız? Bəli. Opel nə gedir buna? Opel Astraje. Buyurun, məlumat verin izləyicilər bilsin ki, necə maşındır? 2011 207 min gedir. 1.3 mexanika dizel. Maşın çox ekonomlu maşındır. Nə vaxtdan sizdədir bu maşın? 1 il tam. Aformatör adınız adımı? Fevralın 2-sində götürmüşəm. Necə? Aformatör adınız adımı yoxsa Davernus adımı? Davernus adımı. İkincisini bəs nə zaman götürdünüz? Nəyin ikincisi? Davernusun. Götürməmişəm. Bir dəfə daha generalini Davernus götürmüşəm. Bir illik oldu da onun üçün deyirəm. Yox, yox. Bir ildir məndədir maşın. Bir ildə almışam. Aha, başa düşdüm də deyirsiz fevralın 2-sində götürmüşsünüz Davernusu. Tamam oldu da ikisində. Bir illik deyil ki, generalını da vermişsin. Aha. Hə, alandan xərç çəkdiniz mi maşınıza? Bir dənə kurşetin sertifikasını dəyişmişəm. Başqa heç bir xərç çəkilməyibdir. Katalizator var mı? Bəli, katalizator da yerindədir. Maşın Azərbaycanda olan maşın olub, yoxsa xaricdən mi gəlib? Yanvarın 13-ü Azərbaycana gəlib, fevralın 2-si özüm götürmüşəm. İzləyicilərdən bəzisi yazır ki, hansı ölkədən gəldiyini də soruşun. Almaniyadan gəlib birbaşa. Almaniyadan gələn maşın. Oradan gəldiyin şəkilləri də var istəsələr. Aha, VIN kod vurulanda yəni Almaniyanı göstərdi yəqin ki. Yəqin ki, mən yoxlamamışam, düz başını sürürəm. Məndə benzinin yanacağını töküb sürürəm. Mühərrikin gücü nədir bunlardan? Mühərrik 1.3-dür, amma turbodur da bunlar. Hə. Yəni kuzasına görə. Dizeldir. Turbo dizeldir, bəli. Yəni yanacağın sərfiyyətini deyim sizə. Yanacağın sərfiyyəti standart 5.10-dakı göstərir. Sürməkdən asılı. Mən səhər-səhər bura gələndə 90 ilə 100 ilə sürürdüm. Yolda 3.10-dakı 3.8 sərfiyyət. Aşağı düşür. Bəli. Kondisionerin nəfindən fərq eləyir mi? Xeyr, çox cüzi. Kondisionerin özü necə? Gücə çox sağlı maşın, yoxsa fərq eləyir mi? Xeyr, heç fərq eləyir. Çünki faz turbo motorlarda problem olmur. Yağ azaltma necə? Xeyr, yoxdur. Karobka mexanikadır. Bəli. Önə neçədir? Önə 5-dir mi, 4-dir, 6-dir mi yoxsa? 5-dir, 5-dir. 5 önədir. Ön çəkən maşında yəqin ki. Bəli. Qranatların vəziyyəti necə? Yaxşıdır. Mən səsi yoxdur. Yəni xeyr, heç bir problem yoxdur. Peredox ümumilikdə yaxşıdır? Bəli, yaxşıdır. Motordur. Yəni alan aparıb harda istəsə yoxlada biləriz. Mənim əsas odur mühərrikin yağ azaltması olmasın, karobkanın problem olmasın. Altında polda vəziyyət necədir? Çürük pasına yaxın nəsə. Bəli, indi özünüz də baxsaz görərsiniz. Zavod sıxı. Suda qalmış maşın olmayıb ki. Xeyr. Zavod sıxı kraskası yerindədir. Yəni mən özüm alanda belə onu gözləmirdim. Təkərlər də normaldır. Təkərlər normal. Bilmədiniz detallarından dəyişilənlər, vuruğu maşınımızın? Xeyr, bilmirəm. Yalan. Onlardan xəbəriniz yoxdur. Çünki mən özümdə VIN kodunu yazmışam, çıxmıyordu. Kraska necə? Kraska vurulubdur mu maşınıza? Azərbaycanda vurulmuyor. Yox, ümumiyyətcə kraska var maşında? Yoxsa bilinmir o da? Yox, xeyr, bilinmir. Onu da bilmirsiniz. Aha. Salonda vəziyyət necədir? Salonda da bizə. Parça salonda da səhv eləmirəmsə? Parçadır, bəli. Parça salonda. Yəni ximisiska elətmək istədim, dedilər ehtiyac yoxdur. Təmizdir. Normaldır. Bəli. Şey. Yəni salonu geniş salondur. Sidinə arxa sidinələr ikisi də açılır. Əsl ailə maşınıdır. Bagaj genişlənir. Bəli, bagaj genişlənir. Gözəl. Maşınımızın multifunksionaldır. Rolunda da qutuları var, bəli. Ümumiyyətcə kim maraqlansa sizinlə əlaqə saxlaya bilər də yəqin ki. Almaq istəyəndə yəni boş yerə zəng vurmasınlar. Almaq istəyəndə. Maşınımızın dəyərini də deyin də bizə. Maşının dəyəri 16500. 16500-ə deyirsiniz. Bəli. Son fikir 16-dır mı yoxsa 16-dan aşağı da düşmək olar mı? 16-dan aşağı istəyən zəng eləməsin. Hardadır maşınınız? Hansı rayonda? Maşın Yevlax rayonu. Yevlaxdan gəlmisiniz. Bəli. Uğurlar arzu edirəm qardaş. Çox sağ olun. Siz də sağ olun.